Türkiye, Azerbaycan ve Türkmenistan Xarici İşler Nazirlerinin 5. üçtərəfli görüşünün birgə bəyanatı yayılıb. Tərəflər Xarici İşler Nazirlerinin 26 May 2014-cü il tarixində Bakıda, 29 yanvar 2015-ci il tarixində Aşqabadda, 28 avqust 2015-ci ildə Antalya'da və 19 iyul 2017-ci ildə Bakıda keçirilmiş üçtərəfli görüşlərdə qəbul edilmiş birgə bəyanatları təsdiqləyiblər. Əhatəli bir sülh, sabitlik və ortaq firavanlıq məkanının yaradılması ilə bağlı baxışlarını vurğulayıblar və çoxtərəfli əməkdaşlıq perspektivlərini genişləndirmək üçün Türkmenistan, Türkiyə, Azərbaycan üçtərəfli mexanizmindən istifadə etməyin vacibliyini qəbul ediblər. Türkmenistanda keçiriləcək ölkə başçılarının üçtərəfli zirvə görüşünün son dərəcə vacib olduğunu vurğulayıblar. Hər üç ölkənin kiçik və orta müəssisələr arasında mövcud əməkdaşlığın davam etdirilməsinin vacibliyi qeyd olunub. COVID-19 pandemiyasına qarşı mübarizədə, o cümlədən imkanları daxilində qarşılıqlı tibbi yardım yolu ilə koronavirus peyvəndi tədarükündə öz həmrəliklərini davam etdirməyə və gücləndirməyə qərar verilib. Nəqliyyat infrastrukturunun inkişafı və tranzit potensialının artırılması ilə bağlı yeni layihələrin həyata keçirilməsi üçün əməkdaşlığın daha da gücləndirilməsinin vacibliyi vurğulanıb. Şərq-Qərb Trans-Xəzər nəqliyyat dəhlizi də daxil olmaqla ölkələrin tranzit potensialının gücləndirilməsi üçün görülən əhəmiyyətli səylər qeyd olunub. Və bu baxımdan Türkmenbaşı və Ələt limanları arasında dəniz nəqliyyatının səmərəli fəaliyyətinin vacibliyi vurğulanıb. Müasir İpək yolunun bir hissəsi kimi Bakı-Tbilisi-Qars dəmir yolu layihəsinin Asiya ilə Avropa arasında rəqabətli nəqliyyatın asanlaşdırılmasında əsas rolu vurğulanıb və Bakı-Tbilisi-Qars dəmir yolu ilə sərnişin daşınmasına hazırlıqlar alqışlanıb. Növbəti görüşün Türkmenistanda keçirilməsinə razılıq bildirilib. Görüşün tarixi isə diplomatik kanallarla razılaşdırılacaq.